Bugünə elan olunan aksiya artıq başlayıb. Bizə düzünü desinlər, ekspert ver. 24 Nisan olaraq ölkə parlamentindəyik. Bu yalnız etirazçıların bir hissəsidir. News TV'de haber vaxtıdır. Studiyada telejurnalist Azər Məmmədovdur. Vaxtınız xeyir əziz tamaşaçılarımız. Ölkə və regionda baş verən ən mühüm xəbərlərlə sizlərin xidmətindəyik. Artıq 3 gündür ki, dünya gündəmini demək olar ki, Qarabağda gedən döyüşlərin xəbərləri zəbt edib. Demək olar ki, Azərbaycan ordusu bugün cəbhənin bütün istiqamətlərində döyüşləri davam etdirib. Aldığımız son məlumatlara görə, Azərbaycan ordusu Füzuli rayonu istiqamətlərində rayonun işğaldan azad edilməsi uğrunda güclü döyüşlər aparır. Digər bir məlumata əsasən, bir neçə saat əvvəl Xocavənd rayonu istiqamətində Ermənistan silahlı qüvvələri bölmələrinin uraqan yaylım atəş sistemi tamamilə dağıdılıb. Aldığımız daha bir məlumata görə isə Azərbaycanın işğal altındakı Xankəndi şəhərində əhalinin kör təbii şəkildə təxliyəsi artıq başlanılıb. Bu barədə İzvestiya agentliyi hadisə yerindəki müxbiri məlumat yayıb. Məlumatda qeyd olunub ki, insanlar kütləvi şəkildə Ermənistanın paytaxtı Yerevana göndərilir. Məlumatlara görə isə göndərilən şəxslər paytaxtda mütləq qarşılanacaqlar. Yerevan səlahiyyətləri qarşılanmanı təşkil edəcək deyə məlumatda bildirilir. Qeyd edək ki, dünya liderləri və beynəlxalq təşkilatlar hələlik sadəcə hər iki tərəfi danışıqlar masasına çağırırlar. Başqa hələ ki, heç bir tədbir görülmür. Başnazir Georgi Qaxaryan NATO-nun baş katibi Jens Stoltenberg ilə bir araya gəlib. Tərəflər arasında görüş Belçikanın paytaxtı Brüsseldə NATO-nun baş qərargahında baş tutub. Təkbətək görüşdən sonra tərəflər mətbuat konferansı keçiriblər. Hər iki tərəf Gürcüstanın NATO ilə əməkdaşlığını yüksək qiymətləndiriblər. Bu arada Avropa İttifaqı COVID-19 pandemiyasına qarşı mübarizə və onun ölkə iqtisadiyyatına təsirlərinin öhdəsindən gəlməsi üçün Gürcüstana 129 milyon avro məbləğində maliyyə yardımı ayırıb. Bununla bağlı Avropa İttifaqının qonşuluq və genişlənmə üzrə komissarı Oliver Weyril və Gürcüstanın başnaziri Georgi Qaxari arasında iki maliyyə sazişi imzalanıb. Sənədlərə əsasən 75 milyon avroluq qrantla Gürcüstan hökumətinin böhran əleyhinə planı dəstəklənəcək. Ölkənin bölgələrinin iqtisadi inkişafına isə 54 milyon avro həcmində qrant yönəldiləcək. Bugün günorta saatlarında Vahid Milli Hərəkət Partiyasının üzvləri Mərkəzi Seçki Komissiyasının Marniuli'dəki nümayəndəliyi qarşısında etiraz aksiyası keçiriblər. Vahid Milli Hərəkət Partiyasının üzvləri Marniuli'nin müxtəlif seçki məntəqələrində komissiya sədri, sədr muavini və katibin seçilməsi zamanı ədalətsiz qərarlar verilməsindən şayətləniblər. Daha sonra isə aksiya zamanı Gürcü Adısı Partiyası nümayəndələri ilə Vahid Milli Hərəkət Partiyasının nümayəndələri arasında qarşı durma yaşanıb. Gel bak git lan. Gel bak git lan. Gel bak git lan. Gel bak git lan.
Şerdu sigar çıkıyor Şerdu. Guşin sağlığına komisyonu istiyor. Dünən məntəqələrdə iclaslar keçirilib və məntəqənin komissiya sədri, sədr müavini və katibi səs vermə yolu ilə seçilib. Lakin Vahid Milli Hərəkat Partiyasının komissiya üzvləri bu iclas barəsində məlumatlandırılmayıblar. İclaslar onların xəbəri olmadan keçirilib. Bununla bağlı komissiya üzvlərimiz bugün Marnioli'nin dairə seçki komissiyasının qarşısında dinc aksiya keçirmək istəyirdilər və növbəti dəfə onların haqlarının bu cür pozulmaması tələb edilirdi. Onlar dairə seçki komissiyasına itiraz etmək üçün gələndə mən də dairə seçki komissiyasında idim. Həmin an Gürcü Arzusu qərargah üzvlərindən biri oraya gəldi və komissiya üzvlərinə qarşı söyünç etməyə başladı. Həmin an mən ondan pis sözlər istifadə etməməsini və çölə çıxmasını dedim. Bu vaxt o mənə qarşı fiziki təsir göstərdi. Binada olan mühafizə polisi çox keçmədən müdaxilə etdi və onu binadan çölə çıxardı. O məndən başqa kimsəyə toxunmadı, yalnız hücum mənə qarşı planlaşdırılmışdı. Polis bu faktla bağlı artıq məni də dindirməyə çağırıb. Dünən 28 sentyabr tarixində Mərkəz Seçki Komissiyasının bütün Marnioli məntəqələrindəki iclasları həyata keçirildi. Hansı ki, birinci iclas deyilir buna. Bu iclaslarda Vahid Milli Hərəkat Partiyası tərəfindən təyin olunan məntəqə üzvlərinin, hansı komissiyanın üzvlərinin əksəriyyəti bizim tərəfindən təyin olunan əksəriyyəti bu iclaslara çağırılmadı. Bu məqsəd yönlü şəkildə həyata keçirildi və biz bugün bunu ədalətli şəkildə, sülh şəkildə biz istədik ki, biz artıq Mərkəz Seçki Komissiyasının nümayəndəliyindən soruşaq. Nəyə görə, nə baş verir, səbəb nədən ibarətdir? Ona görə də sadə formada gəldik, sivil formada burada. Hansı ki, biz bu aksiyayı keçirdik ki, bu aksiyayı biz tələb edirik nəyə görə? Özləri də burada idi, Mərkəz Seçki Komissiyasının üzvləri, eyni zamanda məntəqə üzvləri. Biz istədik tələb edirik, amma bu sülh yolunu bizim aksiyamıza Gürcü Arzusu tərəfindən xüsusi olaraq Gürcü Arzusu tərəfindən göndərilən insanlar bu aksiyayı dağıtmağı istədilər. Bu aksiyayı dağıtmağı istədilər və bunu da bir daha olaraq bir dəqiqə ərzində bunu Marnioli Bələdiyyə Məclisinin rəhbəri Amiran Gyurgadzenin özü belə təsdiq elədi və gələrək aksiyaya bizim nümayəndələrə söyünç, hədələr və başqa-başqa versiyalardan bu aksiyayı dağıtmağa çalışdılar. Bizim istəyimiz nədir? Bizim istəyimiz bu rayonda, bu məntəqələrdə ədalətli seçki keçirilməkdir. Bizim istəyimiz hər hansı bir qarşı durma deyil. Amma çox təəssüf olsun, Gürcü Arzusu tərəfinin istəyi provokasiyalar yaratmaq, Gürcü Arzusunun istəyi hansısa qarşı durmalar yaratmaqdır. Bu bir daha onun göstəricisidir ki, artıq Gürcü Arzusu hakimiyyəti bu hakimiyyətdən gedir və onlar çox böyük səs fərqindən uduzurlar. Bu onun göstəricisidir ki, aciz qalan bir hakimiyyət nümayəndələri bugün qanun çərçivəsində keçirilən aksiyayı dağıtmaq istəyirlər. Qeyd edək ki, Sakrebulo sədri Amiran Gyurgadze isə baş verən qarşıdurmada qarşı tərəfi günahlandırıb. O deyib ki, hadisəni aksiyaya keçirən Vahid Milli Hərəkat Partiyasının üzvləri qaldırıb və Gürcü Arzusu partiya nümayəndələrinə qarşı təhqiramiz ifadələr işlədiblər. O həmçinin qeyd edib ki, MSK-ya girərək onlar zor tətbiq edib. Hadisə ilə bağlı qeyd edək ki, artıq polis araşdırmaya başlayıb. Tərəflər hazırda dindirilmək üçün polis bölməsinə çağırılıblar. Ötən gün Samsıxı-Cavaxeti bölgəsinin Ninoçminda rayonunda etnik ermənilər son günlər Qarabağda baş verənlərlə bağlı yığıncaq keçiriblər. Toplaşan bir qrup etnik erməni Qarabağda gedən döyüşlərlə əlaqədar Ermənistana necə kömək edə biləcəklərini müzakirə ediblər. Görüşdə iştirak edənlərdən bir qismi Qarabağdakı döyüşlərə könüllü olaraq qatılmaq istəmələrini də dilə gətiriblər. Cavaxet ermənilərindən döyüşə getmək istəyənlərin artıq siyahısı hazırlandığı da deyilir. Baş verən bu hadisələr isə Gürcüstanda yaşayan yerli Azərbaycanlı icması tərəfindən də bir mənalı qarşılanmayıb və bu kimi hadisələri ciddi tənqid ediblər. Bugün istəyirəm ki, Gürcüstan dövlətinə, güc strukturlarına, onun əlaqədar orqanlarına müraciət edeyim. Mən birbaşa Gürcüstan prokurorluğuna müraciət edirəm. Gürcüstan Daxili İşlər Nazirliyinə müraciət edirəm və Gürcüstanın Təhlükəsizlik Komitəsinə, Departamentinə müraciət edirəm. Demək, Gürcüstanın qanunlarına görə, həm də beynəlxalq qanunlara görə bir dövlətin vətəndaşı başqa bir dövlətin qeyri-rəsmi qurumlarında və yaxud lokal qruplarında, terrorist qruplarında, qeyri-formal qruplarında, hərbi hissələrində iştirak edirsə, bu Gürcüstan qanununa görə cinayət sayılır. Və bu cinayəti nəticəsi gələcəkdə Gürcüstan üçün çox ağır ola bilər. Biz axşam Cavaxetidə nə görürük? Mən əlbəttə başa düşürəm ki, ermənilər də, azərbaycanlılar da
öz milletine moralini destek olabilirler. Hatta humanitar destek olabilirler. Ama hərbi destek yaratmağa çağırır. Müəyyən gruplar yaradıb, hərbi gruplar yaradıb, gidib Qarabağda separatçı qurumlarla birlikdə, qruplarla birlikdə, hərbi qruplarla birlikdə döyüşmək istəyinə çağırır, siyahı tutulmasını. Mən hesab edirəm ki, bu birbaşa Gürcistanın qanunlarına ciddi, eyni zamanda Gürcistanın gələcəkdə suverenliyi üçün ciddi təhdiddir. Çünki bugün başqa dövlətin ərazisində separatçı qruplarla, terrorist qruplarla çiğin-çiğinə döyüşən bu gənclər və yaxud bu hərbiçilər gələcəkdə Respublikaya geri qayıtmalı olacaqlar və qayıdarkən təbii ki, öz onları orada elm bilik deyil, bu cür silah dilindən, təhdid dilindən danışmağı gətirəcəkdir. Təbii ki, biz ictimaiyyətlə də bunları müzakirə edirik və bugün Azərbaycan səfirliyində də olduq. Orada da bu fikirlə yetirdikdə hamımız bu qərara gəldik ki, Gürcistandakı bütün siyasi təşkilatlar, ictimai təşkilatlar hamısı bir şeyə xidmət eləməlidir, o da Respublikada sabitliyə. Qaldı Azərbaycan arasında gedən proseslərə təbii ki, hər birimiz ürəyimiz zoru ilə döyünür. Təbii ki, hər kəs istəyir ki, Azərbaycan öz ərazi bütövlüyünə qovuşsun. Təbii ki, hər kəs eyni zamanda istəyir ki, Gürcistan öz ərazi bütövlüyünə qovuşsun. Və mən o hərbi dəstələr yaratmaq istəyən qüvvələrə üzümü tutub deyirəm ki, əgər elə doğrudan da vətənpərvərsinizsə, gəlin birlikdə o hərbi dəstələri Gürcistan ordusunun yanında yaradaq və Gürcistanın ərazi bütövlüyünü bərpa edək. Ümumiyyətlə, Gürcistan üçün bu zaman qərar vermək çox çətindir. Çünki istər Ermənistan, istər Azərbaycan, hər biri onun üçün strateji qonşudur və partnyordur. Və eyni zamanda bir neçə gün bundan əvvəl eyni zamanda Gürcistanda yaşayan azərbaycanlılar Tiflisdə dəstək xarakterli aksiya keçirdilər və biz dünən şahidi olduq ki, Axalçıxədə, Mindədə daha geniş həm aksiya təşkil olunmuşdu, eyni zamanda siyahı tutulurdu, onlar könüllü olaraq Qarabağda vuruşmağa gedirdilər. Burada mən hər iki ölkənin vətəndaşını bir o qədər qınamaq istəmirəm, çünki biz bilirik ki, illərdir problem olan dövlətin siyasətidir, etnik azlıqlara qarşı olan yanlış siyasətidir, onları daima qorxu görmək və etnik azlıqlar təbii ki, özləri üçün hələ də başqa bir vətən axtarışındadır və bu da bundan irəli gələn bir haldır. Çünki Gürcistanda hələ etnik azlıqlara qarşı termin düzgün istifadə olunmur. Onlar etnik azlıqdır, yoxsa milli azlıqdır. Və buna görə də mən hər iki qarşı tərəfi, istər etnik azərbaycanlıları, istər etnik erməniləri bu çətin vəziyyətdə provokasiyalara əl atmamağa çağırıram. Ümumiyyətlə, hər bir şeyin bir həddi var. Onların haqları var, təbii ki, mənəvi olaraq özləri üçün tarixi vətən hesab etdikləri Azərbaycanı və Ermənistana dəstək olsunlar. Ancaq eyni zamanda Gürcistanın strateji qaydalarını və Gürcistan qanunvericiliyini də pozmaq olmaz. Çünki eyni zamanda onlar həm də hüquqi olaraq Gürcistanın vətəndaşıdırlar. Bildiyiniz kimi, hal-hazırda ölkədə quru sərhədlər bağlıdır, pandemiya ilə bağlı. Və mən ümid edirəm ki, Gürcistan hər hansı bir istisna buraxmayacaq və quru sərhədlərindən istər Gürcistanda yaşayan etnik azərbaycanlılar, istər etnik azlıqları müharibə zonasına göndərməyəcək. Və yenə də qarşı durmaların olması təbii ki, gözləniləndir. Çünki proses artıq davam edir və bugün ATƏT-in hər iki tərəflə görüşləri olmalıdır və ümid edirik ki, bu görüşlərdən azından müəyyən bir razılıq əldə olunar. Çünki beynəlxalq səviyyədə qəbul olunub ki, pandemiya zamanı müharibə olmamalıdır. İnsanlar sadəcə bu pandemiya ilə mübarizə aparmalıdırlar. Ancaq dünən Marniol rayonundan Mindayev və Xalkalakiya alver üçün gedən şəxslər üçün orada problemlər yaranmışdı. Onlar baxmayaraq ki, illərdir bir-birlərini tanıyırlar və buradan ora alver üçün gedirlər. Ancaq yerli sakin öz məhsullarını satmaqdan imtina etmişdi. Ona görə ki, yəni sən azərbaycanlısan, hal-hazırda Qarabağda müharibə gedir və mən səndən hər hansı bir şəkildə əməkdaşlıq etmək istəmirəm. Bu təbii ki, hələ ilkindir və ümid edirəm ki, bu daha geniş şəkildə davam eləməyəcək və eyni zamanda hər hansı bir xoşa gəlməz biz hadisələrin şahidi olmayacaq. Təbii ki, yenə deyirəm, bütün bu prosesləri nəzarət eləmək üçün, bu prosesləri diqqətə almaq üçün dövlətin hərəkətə keçməsi, bütün prosesləri izləməsi çox önəmlidir.
Bu arada Gürcistan parlamentinin deputatları Azər Süleymanov ve Ruslan Haziyev'den Hakim Gürcü Arzusu Partiyasının sədri Bidzina İvanişviliyə şikayet olunub. Şikayeti isə Axalkalakis Akrebelosunun sədri Nairi İristiyan Bidzina İvanişviliyə məktub yazıb. O partiya liderindən Azərbaycanlı deputatları Azərbaycanı dəstəklədiklərinə görə qınamağa və onlara qarşı müvafiq addımlar atmağa çağırıb. Qeyd edək ki, ötən gün Azər Süleymanov və Ruslan Haziyev Azərbaycanın Dağlıq Qarabağ münaqişəsindəki haqlı mövqeyini dəstəklədiklərini bildiriblər. Deputatların bəyanatları yerli erməni icmasında bir mənalı qarşılanmayıb və narazılıqla qarşılanıb. İcma unudur ki, Azərbaycan dövləti Ermənistan ərazisində deyil, öz ərazi bütövlüyü uğrunda müharibə aparır. Bununla yanaşı, Gürcüstan Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünü dəstəkləyir. Bu da onlara bir xatırlatma olsun. Və salam əziz tamaşaçılarımız, bugün olan xəbərlərimizdə bu qədər. Sabah axşam yenidən ölkə gündəmində baş verənlərlə görüşmək ümidi ilə deyirik. Sağ olun, salamat qalın.